Türkiye'de meşe yangınlarının söndürülmesi ve daha geniş miqyas almasına imkan verilmemesi məqsədiyle Azerbaycan Respublikasının Prezidenti İlham Əliyevin tapşırığına uygun olarak qardaş ölkəyə yollanmış Fövqəladə Hallar Nazirliyinin yangın xilas etmə qrupları avqustunun 6-sında vətənə qayıdır. Qardaş ölkədə baş verən meşe yangınlarının söndürülməsində Fövqəladə Hallar Nazirliyinin 743 əməkdaşı yüksək fədakarlıq göstərib. Bundan başqa 97 texnika, o cümlədən 77 yangın söndürmə, 6 nasos avtomobili, 1 yanacaq doldurma çəni, 4 qərərgah avtomaşını, 2 avtobus və 1 pikap, eləcə də köməkçi texniki vasitələr, BE-200 CC tipli amfibiya təyyarəsi və 1 helikopter Türkiyədə meşe yangınlarının söndürülməsinə cəlb edilib.